düşdün dillərə öz hərəkətinlə. Zəngilanın qəhrəman igid balası. Sərhəd qoşunlarında xidmət edərdin, ərizə yazaraq sən səngərə gəldin. Düşmənlə üzə sən gələn zaman, sanki qol qanat gəldi sənə tanrıdan, Polad Həşimov gəldi gözün önünə, qisas deyərək hücuma keçdin. Düşmən səngərində generalını boğaraq öldürdün, ay cəsur balam. O mənfir düşmənin polkovnikini öz səngərindəcə məhv eylədin sən. Polad Həşimovun qisasını aldın, şəhid oğulların qisasını aldın. Mirovda uğrunda gedən döyüşdə vətənə canımız fəda söylədin. Sumqayıt şəhərində göz açsan da sən, hər zaman Zəngilanla nəfəs alardın. 28 sentyabr döyüş zamanı şəhadət şərbətin içdin əlində. Şəhadətə ucaldın qəhrəman balam. Bugün cənnətdəki ilk doğum günü, məkanın cənnət ruhun şad olsun. Cənnətdə mevludun mübarək balam. Cənnətdə mevludun mübarək balam.